Türkiye Prezidenti Recep Tayyip Erdoğan Qarabağ mövzusuna toxunub. Qaynar Info Türkiye mətbuatına istinadən xəbər verir ki, Erdoğan Türkiye'nin her zaman sergilediği yanaşmadan danışıb. Biz her zaman zərər görənə qucaq açdıq. Zalıma təslim olmalıq. Qarşılıq ödəmək lazım olanda ödədik. Amma heç bir zaman əyilmədik. Biz Suriyada, Livanda bu yanaşmanı göstərdik. Biz Qarabağda da bunu etdik. Somalidə də, Fələstində də, Bosniyada da, Kipirdə də bunu etdik. Zaman oldu ki, fikirlərimiz qarışdı. Zaman oldu ki, siyasi çevriliş cəhdi ilə, yeri gəldi ki, iqtisadi tələblərlə, yeri gəldi ki, beynəlxalq arenada təzyiqlərlə bədəl ödədik. Millətimiz də bütün bu əngəlləri aşmağı bacardı, deyə Erdoğan bildirdi.